Allahım, həmdi sənanın təkcə sənə xüsusiyyəti naminə səndən diləyirik. Səndən başqa ibadə layiq haqq məbud yoxdur. Təksən, heç bir şərikin yoxdur. Lütfkar və səxavətlisən. Ey səmaların və yerin yaradıcısı, ey cəlal əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan, səndən cənnət istəyir və cəhənnəm odundan sənə sığınırım. Allahım, xoşbəxtliyimizin zəmanəti olan dinimizi kamilləşdir. Yaşayışımızın əsası olan dünyamızı səhmana sal. Qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır. Həyatı bizim üçün hər bir xeyir işdə artım və ölümü bizim üçün hər bir şər işdən qurtuluş eylə Allahım. Allahım, nemətinin dayanmasından, bəxş etdiyin sağlamlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırım. Allahım, bütün işlərdə aqibətimizi yaxşılaşdır. Dünya rüsvayçılığından və axirət əzabından bizi qoru. Allahım, Peyğəmbərin Məhəmməd sallallahu aleyhi və səlləmin səndən istədiklərini istəyir, sığındığı şərlərdən isə sənə sığınırıb. Kömək istənilməyə layiq olan sənsən, bəndələrinə zamin olan və yalnız qüdrət sahibi sənsən, güc və qüdrət sahibi yalnız sənsən Allahım. Allahım, səndən xeyirhah işlərin sahibi, xoşagəlməz işlərdən isə uzaq olmağımızı, kasıbları sevməyi, bizi bağışlamağını, bizə rəhm etməyini və istənilən bir xalqa bəla göndərmək istədikdə bəlaya düçar olmamış canımızı almağını diləyirik. Həmçinin, səndən sənin və səni sevənin məhəbbətini qazanmağımızı və məhəbbətinə yaxınlaşdıracaq hər bir əməli sevməyimizi istəyirik. Allahım, bizimlə günahlar arasında pərdə olan sənin qorxundan, bizi cənnətinə yetişdirmək vəsilə olan sənə itaətdən, bu dünya müsibətlərini bizim üçün yüngülləşdirməkdə vasitə olan yəqinlikdən bizə pay ver. Allahım, bizi yaşatdığın müddət ərzində görmə və güc nemətinlə mükafatlandır. Bu nemətləri bizim övladlarımıza da bəxş eylə. İntiqamımızı bizə zülüm edənlərə qarşı yönət və düşmənlərimiz üzərində qələbə çalmaqda bizə yardım eylə Allahım. Allahım, müsibətimizin dinimizdə olmasına yol vermə. Dünyanın ən başda dərdimiz, qayğımız və elimizin son pilləsi eyləmə. Bizə qarşı mərhəmətli olmayanlar üzərimizə göndərmə Allah. Allahım, səndən mərhəmətinə layiq olan əməllər sahibi olmağı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirli işdən pay əldə etməyi, cənnətə nail olmağı və cəhənnəm alovundan qurtuluş diləyirik. Allahım, təslim olmayan qəlbdən, eşidilməyən duadan, acgöz nəfsdən və faydas elmdən sənə sığınırıq. Allahım, qeybi bilməyin və məxluqatın üzərindəki qüdrətinlə həyatın bizim üçün xeyirli olduğunu bildiyim müddətə bizi yaşat. Ölümün bizim üçün daha xeyirli olduğunu bildiyin təqdirdə isə bizi öldür. Allahım, gizlində və aşkarda səndən qorxmağı diləyirik. Allahım, səndən əsəbi və razı qaldığımız anlarda həqiqəti deməyi, zəngin və kasıb vəziyyətlərdə qənaətçil olmağı, tükənməz bir nemət, davamlı göz aydınlığı, başımıza gələn qəza və qədərdən sonra bizə məmnunluq bəxş etməyini, ölümdən sonra həyatı, mübarək cəmalı tamaşa etməyin ləzzətini, hər hansı zərər verici bir amilə və azdırıcı fitnəyə məruz qalmadan sənə qovuşmağın həsrətini diləyirik. Allahım, bizi iman ziynəti ilə zinətləndir və doğru yola yönələnlərin hidayətinə səbəb olmuş kimsələrdən eylə Allahım. Allahım, ürəklərimizi birləşdir, aramızdakı münasibətləri düzəlt, bizi salamat yollara yönət, zülmətdən nura çıxart. Bizi zahiri və batini pisliklərdən uzaq eylə, eşitdiklərimizdə, gördüklərimizdə, ürəklərimizdə, zövcələrimizdə, övladlarımıza bizə xeyir bərəkət ver, tövbələrimizi qəbul eylə. Həqiqətən sən tövbələri qəbul edən və rəhm edənsən, bizi nemətlərinə şükredən, bu nemətlərlə sənə həmdi sənə oxuyan, onları qəbul edən kəslər eylə və bizə olan nemətlərini başa çatdır Allahım. Allahım, bu Ramazan ayında bizim günahlarımızı, atanamızın günahlarını bağışla, bizim evlərimizə rəhmət bəxş eylə, evlərimizə sevinç bəxş eylə Allahım. Allahım, sənin önündə əllərimizi sənə qaldıraraq, dualarımızı qəbul etməsini səndən diləyirik. Allahım, sən rəhmət qapılarını bizim üzümüzə bağlama, yoxsa biz hara gedərik, səndən başqa kimə üz tutarıq Allahım. Allahım, bizləri tabuta qoyaraq, çiyinlərində insanlar daşıyaraq, qəbrə qoyduqları zaman biz bilmirik
qəbrimiz cənnət bağçası və ya cəhənnəm çuxuru olacaq. Allahım, o vaxt sən bizim qəbirlərimizi nur eylə, sən bizim qəbirlərimizi cənnət bağçası eylə, sən bizləri qəbir əzabından xilas eylə Allahım. Sən bizlərə, ailəmizə, atanamıza, evladlarımıza cənnəti nəsib eylə Allahım. Allahım, sənə yalvarırıq, səndən diləyirik. Bu Ramazan ayında bizləri bağışlanaraq cənnəti qazananlardan eylə Allahım.